2007-2008-ci illərdə ərzaq almağa pulları çatmayan kenyalılar etirazlarını bildirmək üçün küçələrə çıxmalı oldular. Təhlilçilər enerji və bioyanacaq qiymətlərinin artması, təxıl ehtiyatlarının tükənməsi və pis hava şəraitinin 2007-ci ildə istehsalçı ölkələri qiymətləri qaldırmağa məcbur etdiyini deyirlər. Yüksək qiymətlərə reaksiya verən iri qlobal ixracatçılar istehsalı artırıblar, lakin BMT Ərzaq və Kənd Təsərrüfatı Agentliyi FAO-nun rəhbəri Rak Duiv deyir ki, yoxsul ölkələrin fermerləri artan tələbatla ayaqlaşa bilmirlər. Bunlar iqtisadlaşmalar və digər problemlərin baş verdiyi ölkələrdir. Ərzaq qiymətləri əsasən inkişaf etməkdə olan ölkələrdə qalxdı. Cənab Diyov deyir ki, qiymətlərin yuxarı olması digər qlobal problemlərə də səbəb olur. O, enerji qiymətlərinin hələ də yüksək olduğunu deyir. Jacques Diov taxıl artımından başqa 2007-ci ildən bəri bu sahədə bir o qədər də dəyişiklik olmadığını deyir. Qiymətlərin böhran səviyyəsinə qalxmasına digər faktorlar da səbəb olub ki, onlar hələ də dəyişməyib. Mənim fikrimcə böyük dövlətlər danışıqlar və quraqlıq kimi ciddi problemlərlə üzləşməsə, biz geriyə əvvəlki vəziyyətimizə qayıda bilərik. Təhlilçilər iqlim dəyişikliyinin sellər və quraqlıq kimi təbii fəlakətlərə səbəb olduğunu deyirlər. Bundan əlavə 2050-ci ildə dünyada insanların sayının 50% artacağı, yəni 9 milyarda çatacağı deyilir ki, bu da əsasən inkişaf etməkdə olan ölkələrdə baş verəcək. Yanaptiyev bir çox dövlətlərdə hələ də kənd təsərrüfatının inkişaf etmədiyini deyir. Keçən il İtaliyada keçirilən böyük 8-lik zirvədə sənayiləşdirilmiş dövlətlər ərzaq məhsullarını inkişaf etdirmək məqsədi ilə fermerlərə 20 milyon dollar yardım edəcəklərinə söz vermişdilər. Hələ ki bütün bu deyilənlər yerinə yetirilməyib. Baxaq görək nə olacaq. Raktyov inkişaf etməkdə olan dövlətlərin fermerlərinə sadəcə milyardasiya təkmilləşdirilmiş saxlama məntəqələri yüksək səviyyəli taxıl növləri və gübrə lazım olduğunu deyir. Bunlar olmadan dünyanı daha bir ərzaq böhranı və onunla bərabər qeyri-sabitlik və acılıq gözləyir, deyə Jaqtiov bildirir. Vaşinqtondan Nərbinə Cəlalqızı, Amerikanın səsi.